Salam hörmətli izləyicilər, xüsusən də əziz xanımlar, hər birinizi xoş gördük. İlk öncə fürsətdən istifadə edərək bütün Azərbaycan xalqına öz və bizim komanda adından ilaxır torpaq çərşənbəniz mübarək deyirəm. Qoy bu bayram hər kəsə uğur, motivasiya, sevinç, ruzi bərəkət gətirsin. Daha öncə məlumat verdiyimiz kimi, Azərbaycan Elm Assosiasiyasının tərkibində yaradılmış Azərbaycan Qadını Elmdə Təşkilatı, ötən ilin sonu keçirdiyi Azərbaycan Qadını Elmdə Forumunun davamı olaraq yeni Inspire Up, yəni ilham bəxş et layihəsinə start verdi. Hər birimiz istər iş, istər təhsil həyatımızda uğara aparan yolda müxtəlif çətinliklərlə üzləşirik. Bu çətinliklərin ötəndə necə gələ bilmək isə hər bir əfsuslar olsun ki, bəzən xanımlarımız müəyyən səbəblərə görə tez ruhdan düşür və ya çətinliklərdən çıxış yolu tapmaqda çətinlik çəkirlər. Bizim bu müsahibə silsiləsi layihəmiz əsas məqsədi elmdə, karyerasında uğur əldə etmiş xanımlarımızı gənc və ya çətinliklər öhdəsindən gəlməkdə problem yaşayan digər xanımlarımıza örnək göstərərək onları daha da həvəsləndirməkdir. Nəzərinizə çatdırım ki, bu görüş zamanı sizler de öz suallarınızı bize komentlerde ünvanlaya bilirsiniz. Inspire Up layihəsinin ilk qonağı hal-hazırda Almanya'nın Ziegen Üniversitesi'nde stipendiatı kimi doktorant təhsili alan ve sahibkarlık ve aile biznesi kafedrasında Research Assistant vəzifesinde çalışan Gənirə İbrahimovadır. Hoş gördük Gənirə Hanım. Hoş gördük Günay. Mən indi istərdim ki, Gənirə xanıma bizim komanda tərəfindən ünvanlanmış, yəni hazırlanmış sualları səsləndirim və bayaq qeyd elədiyim kimi izləyici. Gənirə xanım, ilk öncə özünüz haqqında qısa məlumat verərdiniz. Tamam. Adım Gənirə İbrahimovadır. 1986-cı ildə Bakı şəhərində anadan olmuşam. 175 nömrəli məktəbi bitirmişəm. Bitirən ili də Azərbaycan Dövlət İqtisad Universitetinin Beynəlxalq İqtisadi Münasibətlər Fakültəsinə daxil olmuşam. Bakalavr pilləsini bitirəndə həmən fakültənin magistratura pilləsinə daxil olmuşam. İkisini də fərqlənmə diplomu ilə bitirmişəm. 2012-ci ildə öz universitetimdə xüsusi istedadlar qrupları fakültəsində öz ixtisasım olan beynəlxalq iqtisadi münasibətlər fənnini tədris etməyə dəvət almışam. Qəbul eləmişəm, təbii ki, böyük məmnuniyyətlə. Tədris ingilis dilində olduğuna görə və həmən o qruplarda çox gözəl, çox yüksək bal toplanmış tələbələr oxuduğuna görə, yəni böyük məmnuniyyətlə bu təklifi qəbul eləmişdim. Bir il sonra da bu fakültənin adı dəyişdi Beynəlxalq İqtisadiyyat Məktəbinə. Mən də həmin fakültənin müəllim, ştat müəllim vəzifəsinə keçdim. Yəni, ofisial olaraq universitetdə öz karyeramı başladım 2013-cü ildə. 2016-cı ildə doktorantura öz sənədlərimi verdim, elə öz universitetimizdə qəbul oldum. 3 dənə imtahandan keçdim, ən yaxşı qiymət topladım, 43 kandidat var idi səhv eləmirəmsə. Amma ona baxmayaraq, mən həmişə öz doktorantura təhsilimi xaricdə almaq istəyirdim. Ona görə də 2 il oxuyandan sonra mən öz sənədlərimi Almaniyanın dövlət stipendiya proqramına təhvil verdim, DAAD proqramına və bir il sonra cavab çıxdı ki, mən o stipendiyanı qazanmışam. 2018-də cavab çıxdı, 2019-da da mən yollandım Almaniyaya və hal-hazırda Almaniyanın Ziegen Universitetində doktoranturada oxuyuram, qeyd etdiyiniz kimi, həm də Research Assistant vəzifəsində çalışıram. Ailəliyəm, iki yolladım var. Çox sağ olun, Gənirə xanım. Bəs bu sahəni, seçdiyiniz sahəni qərarlaşdırmaqda sizə ilham verən nə və yaxud da kim oldu? Yəni, bu sahədə davam etməyinizi ilham verən sizə səbəb nə idi? Əsas, məni evlə məşğul olmaq ilhamlandıran amil, ilhamlandıran faktor, ilhamlandıran insanlar mənim ailə üzvlərim idi, mənim ailəmdir. Mən ziyalı ailədə anadan olmuşam, babalarımın, nənələrimin
fəaliyyəti birbaşa elmlə bağlı olub və onların evladlarının da həmçinin babam, məsələn, ata tərəfdən babam və nənəm Azərbaycan Kənd Təsərrüfat İnstitutunda dərs deyirlər, babam kafedra müdürü olub, bambuqçuluq kafedra müdürü, nənəm mikrobiologiya fənni tədris eləyib, ondan başqa babam bambuqçuluq elmi tədqiqat institutunun direktoru olub uzun illər boyunca və SSR-i elm xadimi adına layiq olub. Mən də onların evində böyümüşəm, yəni tətil olan vaxtı həmişə yollanırdım Gəncəyə, Gəncə şəhərində yaşadılar atamın valideynləri və demək olar ki, məktəbdən azad olan vaxt nənəmin babamın yanında keçirirdim və hərdən onlar məni özlərinə universitetə aparırdılar. Nə vaxt ki, onların dərsləri üst-üstə düşürdü və məni təbii ki, tək buraxmaq istəmirdilər. Ona görə də uşaqlığımın bir hissəsi universitetdə keçib. Və həmişə görmüşəm o universitet divarları, tələbə müəllim münasibətləri. Həmişə mənim içimdə çox, necə deyim, sehir yaradıb, çox special, özəl bir hisslər yaradıb. Bunu görmək, bunu gördükcə də böyümüşəm. O biri nənəm babam da seleksiya və genetika institutunda işləyiblər, ikisinin də elmi dərəcəsi var. Əmim Türkiyənin Muğla Universitetində dosent vəzifəsində çalışır, incəsənət üzrə. O biri dayım Kurçatov adına institutda nüvə fizikası üzrə elm namizədidir. Xalam, valideynlərim, atam elmlər doktorudur, kənd təsərrüfatı üzrə o Nazirlər Kabinetində 20 ildən artıq öz ixtisası üzrə işləyib. Yəni, evimizdə, ətrafımda, kuxnada, oturanda, qonaq otağında hər zaman bütün danışıqlar, bütün söhbətlər elm ətrafında keçib. Ona görə də mənim üçün bu çox komfort olan bir mühitdir. Hətta yoldaşım belə elmlər doktoru, professordur, yəni. Demək istəyirəm ki, ətrafımda olan bütün insanlar, ailə üzvlərim məni ilhamlandırıb və mən də elə bir qərara gəlmişəm ki, mən öz yolumu onlar kimi elmdə davam edəcəm. Hərənin təbii ki, öz sahəsi var. Kimsə fizikdir, kimsə kimyaçıdır, kimsə musiqiçidir, kimsə kənd təsərrüfatına bağlıdır. Mən isə iqtisadiyyat sahəsini seçmişəm, amma mənim üçün böyük fərq yoxdur. Yəni, əsas odur ki, elmlə məşğul olasınız və dünyaya, cəmiyyətinizə, ölkənizə xeyir gətirəsiniz. Çox sağ olun, Qənirə xanım. Məncə bu cür, yəni ki, inspiration, yəni motivə olacaq səbəblərin ən gözəl nümunəsidir ki, yəni ailədə uşaq gözünü açanda hər kəsin elmlə məşğul olmağı əlbəttə ki, 100% olmasa da yüksək bir faiz nisbəti ilə həmin ailədə boya başa çatan uşağı elmə həvəsləndirir. Bəs bu iqtisad sahəsini yəni seçməkdə və bu üzrə davam etməkdə hər hansı təsir edən bir rol modeliniz olubmu? Maraqlı sualdır, Günəl xanım. Bugünləri biz iqtisadiyyatdan danışırıqsa, burada sizə cavab verməyə çətinlik çəkəcəm ona görə ki, iqtisadiyyatı mən niyə görə seçmişdim? Ona görə ki, məktəbdə oxuyarkən ən sevdiyim fən riyaziyyat idi. Riyaziyyat yaxşı alınırdı məndə, yəni xoşum gəldi riyaziyyatdan. Rol modelinə gələrkən, bugünləri xanımlar gününə həsr olunubsa bizim tədbirimiz, ona icazə verin xanımlardan danışım. Biraz bundan öncə qeyd etdiyim kimi bir ailədən danışdım ki, ailə məni ilhamlandırmışdı və ailəmdə olan qadınlar mənim üçün əslində rol modelləri idi. Məsələn, mənim anam həkim idi, peşəsi həkim idi, amma Azərbaycanda autist uşaqları ilk müalicə edən həkim məhz mənim anam idi və bunun üçün o ABŞ-a gedib ABŞ-da oxumuşdu. Və mənim yadımdaydı ki, mən 10-cu sinifdə oxuyurdum, instituta hazırlaşırdım. Yəni, onsuz da gərginlik var idi. Ona görə ki, mən, qardaşım, atam və anam ABŞ-a yarım ilə çıxdı, getdi oxumağa. Yəni, təbii ki, bu bizim ailə qərarımız idi. Atam da razı idi, mən də. Hamımız ona dəstək idi ki, yaxşı, get, oxu. Ən əsas budur, yəni ən vacib dəyər elmdir. Və ya mənim nənəm, məsələn, onun da adı Gənirə idi, mənki kimi. Dediyim kimi, o da Gəncədə
Gen Təsərrüfat İnstitutunda mikrobiologiya dərsidir. Gəncənin tanınmış xanımları kitabında da onun haqqında var. Mən o xanıma heyran idim. Ona görə ki, o həm universitet həyatını, həm müəllimliyini, həm də ailə həyatını bir ortama gətirə bilirdi. Evi həmişə səliqəli, çox gözəl yeməklər bişirirdi, həmişə qonaqlar doluydu evimizdə, qonşular, qohumlar, dostlar, kolleqalar, işini də çatdırırdı, evlə də məşğul olurdu, özünə də çox gözəl baxırdı, baxımlı bir xanım idi. Çox gözəl dostluq münasibətləri də qura bilirdi adamlardan. Mən də ona baxıb həmişə düşünürdüm ki, bu mənim üçün bir modeldir. Ailə daxilində öz ailə üzvlərinə xeyir gətirmək, yaxşı ailə qadını olmaq, evə baxmaq, ailə üzvlərinə fikir vermək, yaxşı ana olmaq. Ondan sonra ailə ətrafında tanıdığınız adamlar, dostlarınız, qohumlarınız, qonşularınız, onlarla münasibət qurmaq, onlara kömək eləməyə dəstək olmaq və tanımadığımız adamlara elmin köməyi ilə xeyir gətirməkdir. Elmi araşdırmalar aparmaq, tədqiqatlar aparmaq, mühazirələr oxumaq və belə siz xeyri üç sferaya çatdıra bilirsiniz. Belə deyək. Çox gözəl vurğuladınız ki, yəni ki, həqiqətən də bu cür yəni nümunə xanımlardan götürərək yəni ki, rol modeli seçmək çox vacib bir haldır. Çünki bir xanım üçün ən gözəl nümunə evdə anası və sizdə hətta nənə misalında da yəni ki, yaxşı bir örnək olmuşdur. Bəs Qənirə xanım, kariyeranızda bu zamana kimi elm sahənizdə işləyərkən hansı işlər yəni ki, daha çox görməkdən zövq almışsınız? Və yaxud da hər hansı çətinliklərlə yüzləşmişsiniz və bunları necə həll etmişsiniz? Qeyd etmək istəyirəm ki, hər adamın öz xüsusiyyətləri, öz xasiyyəti var, öz təbiəti var. Məsələn, mənim təbiətimdə, mənim xasiyyətimdə olan belə bir cəhət var ki, mən təzə məlumatı, təzə bilikləri əldə etməkdən xoşum gəlir. Heç bir dəqiqə belə boş qalmıram. Nəsə oxuyuram, sumkamda həmişə kitab gəzdirirəm. Yəni, demək olar ki, məndə bu prosesdən hətta asıllıq yaranır. Yəni, xoşum gəlir, nəsə öyrənim, nəsə oxuyum. Hər zaman yəni, kitabdan ayırmaq çətindir məni. Ona görə də mən demək istəyirəm ki, yəqin bu mənim cəhətim elmlə məşğul olmağa mənə kömək edir. Ona görə ki, mən həmişə maraqlıdır, təzə bir şey öyrənim, təzə bir metodlar öyrənim. Elmdə bilirsiniz ki, elm çox tez inkişaf edir, çox tez hər şey dəyişir. Ona görə də siz hər zaman özünüzü məlumatlandırmalısınız ki, hansı təzə metodlar var, hansı təzə araşdırmalar var, təzə məqalələr var. Ona görə də ən çox xoşuma gəldiyim odur ki, mənim şəxsi xüsusiyyətimlə bu hər şeyi öyrənmək, acılıq, asılıq, o mənim elmlə məşğul olmamla üst-üstə düşür. Ona görə də mənə xoşdur elmlə məşğul olmaq. Çətinliyi də elə əslində bunun o biri hissəsidir, o biri tərəfidir həmən bu cəhətimin. Ona görə ki, siz özünüz də bilirsiniz, bir elm adamı kimi ki, çox tez inkişaf edir elm. Və siz dünən nəsə yazmağa başlayırsınızsa, sabahları bu da aktual deyil. Ya sabahları başqa bir metodlar çıxıb və məncə ən çətin, ən challenging elmlə məşğul olmaq da odur ki, dəqiqə başı hər şey dəyişir və siz təbii ki, fiziki olaraq mümkün deyil bu dəyişikliklərin hamısını əhatə eləmək. Ona görə də yəni siz bu faktı qəbul eləməlisiniz ki, nə qədər də yaxşı işləsəniz, yenə də nəyisə nəzərinizdən qaçıracaqsınız. Çox sağ olun, Gönülə xanım. Vurğuladınız ki, hazırda yəni, doktorantura təhsili alırsınız və daima araşdırmalar edirsiniz. Bəs sizin doktorantura təhsiliniz, elmi işiniz nədən ibarətdir? Yəni, tədqiqatınızı hər kəsə aydın bir dildə necə izah edərdiniz? Çox gözəl bir sualdır. Əslində bizim məqalə yazmaq kurslarında bizə həmişə bizim müəllim deyir ki, məqaləni elə yazın ki, onu o sahədən xəbəri olmayan hər kəs onu başa düşsün. İndi çalışacağım, o tapşırığı yerinə yetirim.
Deməli, mənim dissertasiyam hal-hazırda mənim elmi işim əslində iqtisadiyyatın bir neçə sahəsini əhatə edir. Ona görə ki, sahibkarlıq özü çox tutumlu bir anlayışdır. Adamla iqtisadiyyatın toqquşduğu bir nöqtədir. Ona görə iqtisadiyyatı öyrənən, məsələn bizim kafedrada çox fərqli-fərqli fənlərdən, fərqli-fərqli disiplinlərdən gələn adamlar var. Başqa research assistantlar. Kimsə psixologiyadan gəlib, kimsə BA'dan, business administration'dan gəlib, kimsə management'dan, kimsə iqtisadiyyatdan. Yəni, həqiqətən çox geniş bir sahədir. Və sırf mənim dissertasiyam Cənubi Qafqaz regionunda sahibkarlığın inkişafı ilə bağlıdır. Yəni, mənə elə gəlir ki, hətta indi torpaqlarımız azad olunandan sonra bu mövzu daha da çox aktual olacaq. Ona görə ki, mən sırf həmən bu regionda, bizim ölkədə, Gürcüstanda, qonşu ölkələrdə sahibkarlığın inkişafı hansı problemlərlə üzləşir, o problemləri arada necə qaldırmaq olar, bunu kimi mövzularla işləyirəm. Və əslində mən seçdiyim sahə institusional iqtisadiyyatdır. Çox maraqlı bir sahədir. Ona görə ki, hərdən çox vaxt dövlətlər təbii ki, özləri tərəfindən bütün lazım olan infrastruktur, qanunvericilik, fondlar, maliyyə imkanları yaradırlar. Amma yana da dövlətlə sahibkarlığın arasında hansısa bir boşluq yaranır. Yəni də o boşluq qalır. Və o boşluğa institusional boşluq deyirlər burada, yəni qərb elmində. Çox maraqlı bir mövzudur araşdırmağa. Ona görə ki, institutlar nədir ümumiyyətlə? Binalar təbii ki, physical capital olan bir şey deyil de. İnstitutlar bizim ağlımızda olan qaydalardır. Bəzi qaydaların sanksiyaları var, onlar formal institutlardır, konstitusiya kimi vəsairə. Bəzi institutlar isə qeyri-formaldır. Məsələn, hansısa bir adətlər, ənənələr, mədəniyyət vəsairə və çox maraqlıdır araşdırma edəndə siz görürsünüz ki, hansı adətlər, hansı mədəniyyət necə ölkədən ölkəyə sahibkarlığın və ya iqtisadiyyatın inkişafında fərqə gətirir, çıxardır. Çox maraqlıdır. Elə bil ki, psixologiyanın iqtisadiyyatın arasında bir araşdırma aparırsınız. Çox maraqlı bir sahədir. Həqiqətən də siz danışırsınız və yəni bu elmdən uzaq olan biri kimi danışdıqca məndə bilə yəni maraq oyadacaq bir sahədir. Bəs General xanım maraqlı olduğu qədər hər elmdə müəyyən qədər çətinlikləri vardır araşdırma edərkən. Bəs sizin bu tədqiqat işinizdə sizə maraqlı ən maraqlı hissəsi və ən belə deyək çətin hissəsi nədən ibarətdir ki, siz məsəl üçün onu eləməkdə mi ya elmi işi aparmaqda mı düşünürsünüz ki, bu sizə çətinlik törədir? Maraqlı odur ki, mən təbiətimə görə, xasiyyətimə görə bəlkə insanları sevirəm, münasibət qurmaq sevirəm. Ona görə də mən iqtisadiyyatın rəqəmsal hissəsinə yox, yəni maliyyə, ekonometrika falan o hissəyə yox, daha çox insan yönəmli sosiologiyaya yönəlmişəm. Yəni bu institusional iqtisadiyyat əslində insanların davranışını öyrənir, insanların psixologiyasını öyrənir və onun iqtisadiyyata təsirini. Yəni xoşuma gələn budur ki, mən baxmayaraq ki, mən evlə məşğulam, yenə də sevdiyim insanlarla nəsə insanlardan nəsə öyrənə bilərəm. Çətinlik çəkdiyim nədir? Elə yəqin vurguladığım faktdır ki, siz hər zaman elmdə olan bütün təzəliklərin arxasınca ayaqlaşa bilməzsiniz. Və elə məsələn biz indi universitetdə bu semestr data science kursu keçirdik. Ona görə ki, mən bura gələndə bu Almaniyada bütün calculation'lar, bütün hesablamalar startup proqramında keçirilirdi. Və mən demək olar ki, bir il vaxtımı həsr elədim ki, mən bu startup proqramını öyrənim. Onunla bütün bu mürəkkəb hesablamaları eləyə bilim və s. Bir il keçmədi, dedilər ki, söz data qurtardı. İndi keçirik proqramlaşma dilinə Python öyrənməliyik. İndi Python'la eləyəcəyik bütün hesablaşmaları və s. Yəni bu semestr məcbur oldum
Data Science kursuna götürürüm ki bu programlaşma dilini öğrenim. Yani o siz yakin bilirsiniz de bu sizin peşinizde bir başa bağlıdır. İlk defa o Python'un Jupyter Notebook'u açıp görende elə bildim ki Çin diline bakıram da yani. Hiç ne başa düşmürsünüz. Yani çetinlik değil ama challenging bir şeydir. Yani siz her zaman inkişaf etmelisiniz. Özde herden elə bir sahelerde inkişaf etmelisiniz ki sizin hiç haberiniz de, ya qabaqçadan bunu hiç bilməzsiniz de. Mən heç vaxt düşünməzdim ki, mən proqramlaşdırma dili öyrənəcəm. Ona görə ki, mənim işimdə iqtisadi sahədə iqtisadi proqnozlar qurmaq üçün və s. proqramlaşma dilini bilmək lazım olacaq. Must olacaq da, yəni. Elədir, həqiqətən də. Çünki mühəndislər daha çox istifadə edirlər. Həm Python, həm də MATLAB. Amma yəni eyni cür çətinliklər bizim də başımıza gəlir. Çünki bəzən bir də görürsən ki, MATLAB istifadə edən doktora tələbələri heç kim tərəfindən yox, müəllimləri tərəfindən sadəcə dəyişilməsin deyilir və bizdə mühəndislikdə olub, yəni kodingi super bildiyin halda belə, yəni bir software-dən digərinə keçmək, nə qədər də oxşar biri olsa, interface fərqlidir deyənə sənin üçün çətinliklər yaradır. Həqiqətən. Arla Python'un arasında yəni məncə böyük bir fərq var. Fərqdir. Bəli, elədir. Amma məncə R daha user friendlidir. Ona görə də MATLAB-a baxanda və Python'da müqayisə etsək. Gənirə xanım, bildiyim qədərilə 2020, yəni ötən ilimizdə bütün dünya üzrə cəmi 373 iqtisadçının iştirak etdiyi Linda Nobel Laureatı görüşünə seçilmiş kandidatlardan biri olmuşsunuz. İstərdim ki, bu görüş haqqında və oradakı iştirakınız haqqında izləyicilərimizə və sizin xüsusən də sahənizdə olan izləyicilərimizə məlumat verərdiniz. Böyük məmnuniyyətlə. Deməli, keçən ilin əvvəli idi, yəqin yanvar idi, ya fevral idi. Deməli, mən təqaüd aldığım qurum, DAAD dövlət proqramı mənə göndərmişdi ki, burada Almaniyada, Lindau şəhərində hər il bunlar Nobel laureatçıların görüşünü keçirlər, konferans, meeting, bir neçə bir olay baş verir orada və mənə yazmışlar ki, mən o olaya öz sənədlərimi təhvil verə bilərəm, göndərə bilərəm və bəlkə mən ora seçilərəm. Amma ora keçmək üçün bir neçə pilləli prosedurlar var idi. İlk öncə sənədlərinizi verməli idiniz. Birinci review-dan keçəndən sonra ikinci pillərdə balaca bir paper submit etməli idiniz, balaca bir məqalə göndərməli idiniz, hansı sahədə işləyirsiniz, dissertasiyanız hansı mövzuna bağlıdır və s. Yəni, öz-özünə bu proses 5 ay çəkdi. Biraz mürəkkəb proses idi. Demək, əslində, mən ora apply eləyəndə, mən ora sənədlərimi göndərəndə çox da əmin deyil idim. Ona görə bilirdim ki, ancaq iqtisadiyyatdan 35 mindən çox adam öz sənədlərini ora təhvil verib. Ancaq iqtisadiyyatdan. Və ona görə də mən oradan qəbul alanda çox sevinirdim. Çox keçirirdim bir tərəfdən, o bir tərəfdən də çox sevinirdim. Ona görə ki, mənim üçün bu çox böyük bir olay idi. Yəni, amma sonra korona, yəni bu təbii ki, koronadan öncə olmuşdu və mənə qəbul gəlmişdi ki, avqustda gələcəksiniz Lindau şəhərində, orada Nobel laureatçılarla görüşəcəksiniz. Orada həm activity vaxtı var idi, yəni nə vaxt ki, biz konferansda birbaşa iştirak edirdi ya workshoplarda və s. Və activity off vaxt var idi, nə vaxt ki, biz parkda gəzirdi, nə bilim, hansı bir outside activity-lər var idi, harada ki, siz yenə də Nobel laureatçıları ilə danışa bilərdiniz. Amma təbii ki, korona gəldi, bütün planlarınızı pozdu, dünyanın planlarını pozdu. Ona görə də mənə belə bir e-mail gəldi ki, bu illəri onlayn keçirəcək həmən bu konferans və biz bu konferansı onlayn formatda keçməyə linklər aldıq. Çox maraqlı bu konferansı çox maraqlı qurmuşdular. Deməli, konferans özü 3 hissədən ibarət idi.
Birinci hissəsi çox maraqlıydı. Birinci hissəsi Lindau Sayeton adlanırdı. Və orada hansı ki məni kimi cavan alimlər, başqa sahələrdən cavan alimlər kimi dəvət eləmişlər. Bu ümumiyyətlə bu Lindau Nobel Laureate Meeting nə formatdadır? Bu əlbəttə ki daha yaşlı nəsil bu Nobel laureatçıları daha cavan nəsilə bizə potensial Nobel laureatçılarına öz biliklərini, öz experience-lərini, öz təcrübələri bizlə bölüşür. Və ona görə də deməli bu görüşdən qabaq, 3 gün qabaq belə bir skiathon adlı bir olay onlar orqanayz eləmişlər. Bu nə idi? Deməli orada 20 neçə dənə mövzu var idi. Fərqli-fərqli sahələrdə, amma hansısa bir elmi sahə deyil idi. Məsələn, koronavirus və onun dünyaya təsiri və ya elmin bütün ölkələr üçün elmin nəşrlərin bütün ölkələr üçün imkanları və ya bəzi ölkələrdə məsələn kitablara və ya paperlara daha çətindir. Access almaq bəzi ölkələrdə isə asandır. Yəni fərqli-fərqli mövzular idi, amma hansısa bir sahə ilə bağlı deyildilər. Ümumi qlobal bir mövzular idi və siz hansısa mövzuları seçə bilirdiniz. Onu seçəndən sonra siz hansısa qrupa düşürdünüz və o qrupda başqa gənc alimlərlə siz hansısa bir proyekt hazırlayırdınız bu mövzuyla əlaqədar. Mən də bu elmin qeyri-tərəz olduğunu olan mövzunu seçmişdim ki, elm bəzi ölkələrdə daha çox inkişaf edir, bəzi ölkələrdə daha az inkişaf edir və aralarında tarazlıq yoxdur. Və mən düşdüm komandada müxtəlif ölkələrdən. Bir kimyaçı var idi, bir fizikçi var idi, iki dənə həkim var idi, bir də mən iqtisadçı. Yəni, can you imagine that? Mən humanitar background-dan gəlmişəm, buna hamısı isə technical, yəni başqa sahələrin alimləri. Onlar bir-birini başa düşür, mən onları başa düşmürəm. Yəni, çox maraqlı bir experience idi. Amma deməli, Sayatonun məqsədi nə idi? 3 gün ərzində 72 saat kompüterdən ayrılmadan layihə yazmaq. Mən, bir də bu 4 dənə alim, mən tək xanım idim bu arada onların arasında. Və əvvəl-əvvəl onlar mənə biraz ciddi götürmürdülər. Ona görə ki, həm iqtisadçı idim, həm də xanım idim. Amma yəni, bir-iki gün sonra başa düşdülər ki, mən də onlar kimi onlar qədər işləyirəm. Ancaq yatmağa ayrılırdıq. Hamımız fərqli ölkələrdə yaşadığımıza görə mümkün idi. Biz öz qrafikimizi elə qurmuşduq ki, kimsə yatanda, kimsə oyaq olur, işləyir və axırda biz öz layihəmizi təhvil verdik. Kimə maraqlıdırsa sonra komentlərdə onun web sayt yaratmışdıq. Harada ki, müxtəlif ölkələrdən alimlər bir-birindən danışa bilər, bir review ala bilər bir-birindən. Çoxlu imkanlar, konferanslarda iştirak edə bilərlər və s. Yəni, sonra əgər kiməsə maraqlıdır, onun linkini ata biləcəm aşağıdan. Girə bilərsiniz, web saytə baxa bilərsiniz. Amma çox maraqlıdır. Yəni, 3 gün ərzində heç tanımadığın adamlarla, tamamilə fərqli sahələrdən olan alimlərlə hansısa bir layihə üzərində işləmək çox maraqlıdır və onu axırda təhvil verdik. Və dostlaşdıq təbii ki. Dostlaşdıq ona görə ki, bir yerdə yirdik, bir yerdə içirdik. Kompüterin qabağında yatırdıq. Çox maraqlı bir təcrübə idi əslində. O bitəndən sonra artıq Nobel laureatlarının görüşləri başladı. Nobel Laureate Meetings. Hop10 platformasının üzərində qurulmuşdu. Çox maraqlı idi. Yəni, otaqlar var idi. Hər otaqda hansısa bir Nobel laureatçısı var idi və mövzu var idi. İstədiyiniz otağa keçə bilirdiniz və istədiyiniz suallar verə bilirdiniz Nobel laureatçılarına. Bir də orada birbaşa sual verə bilirdiniz. Orada belə də imkan var idi ki, one-to-one chat. Yəni, hansısa bir Nobel laureatçı ilə tək-bətək danışa bilərdiniz də Zoom-da. Çox maraqlı idi. İstədiyiniz sualları verirdiniz. Təbii ki, mən əvvəl-əvvəl başladım iqtisadiyyatla bağlı otaqlara keçmək. Orada maraqlı müzakirələr var idi, o haqda danışırdıq. Sonra başqa Nobel laureatçıların da tanış olmaq istəyəndə oca başladım başqa otaqlarda daxil olmaq. Yəni, demək istəyirəm ki, sahədən asılı olmayaraq, istədiyiniz otağa daxil olub, başa düşürdünüz. Nədən danışırlar? Hansı problemi müzakirə edirlər, sual vermək mümkün idi. Demək olar ki, hamı üçün qurulmuşdu bu sahədən asılı olmayaraq.
Və arada da çox maraqlı workshoplar var idi. Çox xoşuma gəldi, çox bəyəndim. Ona görə ki, ona bir laureatçıları ilə danışanda siz başa düşürsünüz ki, onlar da sizi kimi, məni kimi, bütün alimlər kimi, bütün insanlar kimi şübhə ilə dolu bir insanlardır. Nəyəsə soruşursam, utanmır desin ki, bilmirəm, yox şübhələnirəm, bəlkə də belə deyil. Yəni, onda siz başa düşürsünüz ki, onlar bizi kimi adi bir insanlardırlar. Onlar da hansı research eləyəndə, hansı tədqiqat aparanda özlərindən əmin deyirlər, nəticədən əmin deyirlər. Onlardan bizdən heç bir fərqi yoxdur. Sadəcə onlar öz ideyaların arxasınca axıra kimi gedirlər. Yəni, dənirlər. If it works, if it doesn't work. Əminəm ki, o qədər Nobel laureatçı var, hansını ki, biz tanımırıq. Sadəcə ona görə ki, onların ideyası işləmədi də yəni. Amma çox maraqlı idi, çox gözəl bir təcrübə idi. Gələn ildə dəvət almışam orada iştirak eləmək və buradan səslənirəm bütün cavan alimlərə, 35 yaşına kimi olan alimlərə. Onların web saytı var, daxil olun, ölkədən asılı olmayaraq. Siz oraya sənədlərinizi göndərə bilərsiniz və kim bilir, bəlkə gələn dəfə siz də mənlə bir yerdə orada görüşəcəksiniz. Görüşəcəyik. Çox sağ olun, məlumat verdiniz ətraflı Qəlinə xanım. Yəqin ki, hər hansı bir limitləmə yoxdur. Yəni ki, iş, kariyera həyatında, yəni təcrübə baxımından mı və s. Bəli, bəli. Ancaq yaş limiti var. Yəni gənc alim olmasınız 35 yaşdan aşağı. Qalan heç bir limitlər yoxdur. İstədiyiniz sahədən iştirak edə bilərsiniz. Aydındır, çox sağ olun. Qənirə xanım, sizin background-a baxdıqda görünür ki, bir yəni ki, uzun müddət universitetdə dərs demisiniz və tələbələriniz olubdu. Hal-hazırda da research ilə məşğulsunuz. Bəs research bitirdikdən sonra, yəni sizin kariyera həyatınızdakı əsas məqsədiniz nədir? Yəni təhsil, yəni dərs demək həyatına geri dönmək, yoxsa başqa sahədə işləmək, təcrübəni artırmaq? Əslində, mənə elə gəlir ki, mənim həyatım həmişə akademik sahələrlə bağlı olacaq. Həmişə universitetlərdə keçəcək mənim həyatım. Belə bir his var mənim içimdə. Bilmirəm, Azərbaycan universiteti olacaq, yoxsa xarici bir universitet olacaq. Amma o qədər də yəni, fərq eləməz. Əsas odur ki, akademik həyata davam edim. Və söz gəlmişkən, sualınıza cavab verməkdən öncə sizə demək istəyirəm ki, buradan imkandan istifadə edərək bütün mənim sevimli tələbələrimə salam söyləmək istəyirəm, salam göndərmək istəyirəm. Ona görə ki, təbii ki, mənim ilhamım mənim ailəmdən gəlirdi. Amma mən yadımdadır ki, mən birinci dəfə auditoriyaya girəndə, birinci dərsimə çox nervoz idim, çox həyəcanlanırdım. Və mənim yadımdadır ki, mən otaqdan çıxanda, birinci mühazirəmdən sonra mən başa düşdüm ki, bu mənim həyat peşəmdir. Yəni, mən bununla həyatımın boyunca məşğul olmağa hazıram, xoşdur, xoşum gəlir. Tələbələri çox sevirəm, tələbələri məni çox sevir. Məncə bu exchange of energy-dir, yəni yəqin özünüz də bunu bilirsiniz ki, tələbələrlə işləyəndə həmişə cavan qalırsınız, həmişə onlarla müzakirə aparmaq maraqlıdır. Nəyəsə siz öyrədirsiniz, nəyəsə siz öyrənirsiniz onlardan. Və öz gələcəyimdən danışarkən, mən təbii ki, öz gələcəyimi akademik sahədə görürəm. Təbii ki, hansısa dövlət qurumunda da hansısa bir öz sahəmlə bağlı, sahibkarlığın inkişafı ilə bağlı, hansısa bir konsultant, yəni müşavir bir vəzifəsində də işləyə bilərəm. Amma universitetdə mütləq, auditoriyaya mütləq həftədə iki dəfə girməliyəm. Yəni, bu heç vaxt mənim həyatımdan ayrılmayacaq. Mən elə gəlir, tək elə olsun inşallah. Çox sağ olun. Çox dəqiq vurguladınız ki, həqiqətən insan öyrəndikcə paylaşdıqda daha gözəl olur. O baxımdan ki, həm özün də öyrənirsən, həm də öyrəndiklərin həmişə düşünürəm ki, daha təzə, updated şəkildə qalır. Və bizim hətta xaricdə bizim müəllimlərimiz də bunu daima vurğulayırlar. Onlar bir müddət iş şirkətlərdə, mühəndislər ancaq şirkətlərdə işləyir, amma
Həmişə çalışırlar ki, bir neçə saatlıq da olsa, yəni dərs demək üçün universitetlərlə həmişə əlaqədə olsunlar. Çünki onlar deyir ki, biz artıq yaşlaşa-yaşlaşa bəzi elmin yeni kəşflərindən mi desəm, yoxsa tədrisdə baş verən yenilikləri izləməkdə çətinlik çəkirik. Amma daha gənc nəsillə əlaqədə olduqda biz bilirik ki, hansı yeniliklər baş verir və yaxud da biz hansı üzrə, saha üzrə daha da özümüzü inkişaf elətdirməliyik. Növbəti sualıma keçməmişdən öncə demək istəyirəm ki, izləyicilərimizin əgər sualları varsa, Qənirə xanıma sadəcə kommentlərdə bildirə bilərlər və biz öz suallarımızla bir yerdə onları da səsləndirəcəyik. Növbəti sualım isə Qənirə xanım, bayaq vurguladınız ki, ailəlisiniz, iki övladınız var. Və müəyyən müddət təhsildən ayrıldıqdan sonra yenidən təhsil həyatına qayıdanda bu yəni ailə ilə bir yerdə, xaricdə doktorantura eləmək, araşdırma aparmaq, yəni sizə hər hansı bir çətinliklər törədirmi? Onların öhdəsindən necə gəlirsiniz? Yaxşı sualdır Günel xanım. Çox gözəl sualdır. Deməli, bu sualı necə cavablandırmaq istəyirəm? Konkret mənim həyatımdan danışsaq, yəqin müsbət cəhət ondadır ki, yoldaşım mənim kimi evlə məşğuldur. Və mən indi burada Zigin Universitetində doktoranturada oxuyarkən, o da həmin o Zigin Universitetində qonaq professor kimi tədrislə məşğuldur. Yəni magistr tələbələrə mühazirələr oxuyur. Yəni bu baxımdan bir sahədə işlədiyimizə görə bizə biraz rahatdır. İş tapmaq, bir yerdə səyahət eləmək, bir yerdə nəsə eləmək. Amma təbii ki, biz burada cəmi ancaq bizim ailəmizdir də. Yəni burada bizim başqa hələ ki dostlarımız, qohumlarımız, köməyimiz yoxdur. Ancaq özümüzü. Və bu baxımdan da mən demək istəyirəm ki, çox vacibdir ki, sizin ailəniz gözəl, xoşbəxt, sağlam ailə olmaqdan başqa yaxşı komanda olsun. Ona görə ki, bu komanda oyunu kimidir. Siz bir-birinizə pas verirsiniz, hardasa bir-birinizə dəstək olursunuz, kömək edirsiniz, məsləhət verirsiniz. Yəni, məncə belə bir həyat situasiyalarında ailənin möhkəmliyi böyük bir sınaqlardan keçir. Amma yenə də demək istəyirəm ki, mən doğrudan da xoşbəxt bir insanam. Ona görə ki, mənim həyat yoldaşım və mən, bizim dəyərlərimiz eynidir. Əsas odur ki, həyat yoldaşınızla sizin dəyərləriniz eyni olsun. Onda qalan hər şey həll olunur. Bütün problemlər həll olunur, çıxış yolları tapılır. Hər şey mümkündür. Əsas odur ki, yaxşı komanda olasınız. Bir dənə taktikanız olsun, bir dənə strateginiz olsun. Mənim həyatımda heç vaxt kariyeramla ailə həyatım heç vaxt bir-birinə zidd olmuyor. Amma mən onu sizə demək istəyirəm ki, xanımları təbii ki ünvanlandıram buradan. Əsas odur ki, siz öz vaxtınızı düzgün planlaşdırasınız. Time management düzgün olmalıdır. Əgər siz time managementlə bacarırsınızsa, hər şey mümkündür. Məsələn, bu günə, bu intervyudan qabaq mənim onlayn seminarım var idi. İndi intervyudur. Bundan sonra da kompüteri keçirəndən sonra gedib qoğal bişirəcəm. Ona görə ki, bu günləri axırıncı çərşənbədir. Yəni, onu demək istəyirəm ki, mümkündür. Hər şey mümkündür. Bir neçə işi, ailəni, kariyeranı, uşaqları tərbiyə eləmək, hamısı mümkündür. Əsas odur ki, gərginlik yaşamayasınız, bir-birinizə dəstək olasınız, yaxşı komanda olasınız. Onda hər şey mümkündür. Bir də time management. Əsas odur ki, vaxtınızı düzgün. Qadınlar üçün çox vacibdir. Çox sağ olun. Əslində mənim bir belə sualım olacaqdı ki, siz yəni ki bu yolda istiqamətlənən fərq etməz elmin hansı sahəsində, yəni ki xanımlara, gənc qızlara, yəni hansı karyera tövsiyələri verərdiniz, hansı yəni məsləhətləri verərdiniz? Və siz bu sualımı cavablandırmış oldunuz. Çünki həqiqətən də xanımların bir çoxlarına sual verəndə, yəni ən azı bakalavrdan sonra işləmədikləri üçün ailə və iş həyatının arasında seçim etdikləri üçün belə olur. Və düz vurguladınız ki, yəni time management həmişə ən birinci məncə necə deyək, düşünüləsi bir məqamdır. Yəni önə çəkiləcək bir məqamdır. Növbəti sualım
Əgər iş karyeranızda neyse değiştirmek istersiniz, yani imkanı olsaydı, başka saha seçer miydiniz, başka bir işle meşgul olardınız mı? Mən sizə tamamilə səmimi cavab verə bilərəm ki, yox, heç nə dəyişmək istəməz idim. Ona görə ki, mənim içimdə zaten belə bir his var. Sanki məni Tanrı gətirib bu yola. Ona görə ki, yəni elədiyim işi sevirəm, gördüyüm işi sevirəm. Və biraz söhbətimizin biraz önünə qayıtsaq, mən sizə danışmışdım ki, mənim nənəm mənim üçün rol modelidir. Mamam, xalam və ailəmizin qadınları və kişiləri təbii ki, mən buna niyə qayıdıram? Ona görə ki, həmişə nənəmlə babam universitetdən evə gələndə onlar həmişə gülürdülər, həmişə gözəl ruh əhvalları var idi, həmişə gözəl nəyəsə müzakirə edirdilər, hansısa tələbələrdən danışırdılar. Mən də baxırdım, təəccüblənirdim ona görə ki, ətrafda hər kəs işdən gərgin gəlirdi, sinirli gəlirdi, əsəbi gəlirdi. Amma bunlar həmişə universitetdən xoşbəxt gəlirdi. Ona görə mən də düşünürdüm ki, mən də gələ universitetdə işləyim, hansısa bir sehirli yerdir. Ona görə ki, oradan adamlar həmişə xoşbəxt qayıdır evə. Yəni ona görə də mənim heç bir, necə deyim, I have no regrets. Mən həmişə düşünürəm ki, Allaha şükür edirəm ki, gətirdi məni düzgün yola ki, mən sevdiyim işlə məşğulam və mən bu işdən zövq alıram və charge oluram da, enerji gəlir mənim. Mən öz işimi görəndə çox xoşbəxt oluram. Şanslı bir insanım. Çok sağ olun Gönül Hanım. Bizim müsahibəni izleyen bir izleyicimizin size sualı var. Ayşen Hanım deyir ki, salam Gönül Hanım, sizi tanımak ve müsahibə çok maraqlı oldu, teşekkür edir. Ve məlumat verir ki, mühendislik sahası üzrə təhsil alır. Bu saha üzrə daha sonra müəllim kimi çalışmak yani arzusu vardır. Ve bu baxımdan hansı məsləhətləri verə bilərsiniz deyir. Yəni ki, yaxşı müəllim, yaxşı necə deyə, lecturer olmaq üçün nə etmək lazımdır hər bir sahədə? Yaxşı müəllim olmaq üçün tələbələrinizi sevməlisiniz. Məncə əsas budur. Amma bunu siz dərhal hiss edirsiniz. Auditoriyaya girən kimi hiss edirsiniz ki, hansısa bir sehir baş verir, kimya baş verir. Qorxmaq lazım deyil ona görə ki, əslində mən böyük adamlardan işləməkdən daha çox qorxuram. Nəinki tələbələrlə dolu olan auditoriyaya girmək. Ona görə ki, onlar hamısı, onların hər birinin ürəyi təmizdir. Onlar hər biri səmimidirlər və onlar sizlə həqiqi hisslərini bölüşürlər. Ona görə də yaxşı müəllim olmaq çətin deyil. Əsas odur ki, siz öz işinizi sevəsiniz, öz biliklərinizi paylaşa bilərsiniz. Ona görə ki, hərdən olur, elə müəllim olur ki, dahi çox ağıllı bir müəllimdir, genius. Amma delivery sıfırdır da, yəni öz biliklərini çatdıra bilmir tələbələrə. Ona görə də mən, məsələn, mən öz mühazirələrimdə həmişə münasibətləri horizontal qururam. Yəni yuxarıdan aşağı yox, bir müəllim tələbə kimi yox. Daha çox sanki mən də tələbəyəm, girmişəm o auditoriyaya və onlardan öz biliklərimi bölüşürəm ki, onlar məsələn imtahandan keçsinlər, yəni nasıl belə bir şey. Yəni daha çox onların səviyyəsində, onların dostu kimi və böyük bir məmnuniyyətdir əslində. Mən özümü onların dostu kimi saymağım mənim üçün böyük bir şərəfdir. Yəni ona görə də tələbələrlə dost olun, biliklərinizi çalışın, onlara asan formada çatdırın. Bəzi müəllimlər kimi mürəkkəbləşdirməyin ki, onlar başa düşməsinlər. Əslində sadələşdirin. Onsuz da onlar kitab oxuyanda, paper oxuyanda mürəkkəb sözlərə rast gələcəklər. Ona görə siz onları elə hazırlaşdırın ki, onlar sabahları bu məlumatı başqa mənbələrdə görəndə özlərini itirməsinlər ki, biz bunu bilmirik, bu nəsə çətin bildirilən yazılan bir şeydir. Yəni, kömək edin onlara ki, onlar qorxmasınlar. Qorxmasınlar və yəni, məncə əsas odur ki, dostları olun, sadə formada məlumatları çatdırın onlara, səmimi olun. Onlar dərhal hiss edirlər. Səmimidir, onların qabağında insan yoxsa səmimi deyil. Çok sağ olun Gönül Hanım. Həqiqətən də elədir. Yəni dərs demək istəyən insan dərs deyəndə bəzi müəllimlər unudurlar ki, onlar özləri bir zaman tələbə olublar və çox sevirlər bəzi hallarda hər şeyi tələbələr üçün daha da çətinləşdirməyi,
Hətta bəzi oxumayan tələbələr üçün daha da problemlər törədirlər. Hər hansı bir tələbəyə qarşı simpatiyaları olmadıqda və düşünürəm ki, yəni bu cür müəllimlər məncə unudurlar ki, yəni özləri də bir zaman tələbə olublar və eyni yəni bir hadisələr özlərinə qarşı baş verdikdə heç də xoş bir hal olmayıbdır. Günay xanım, icazə versəniz bir şey əlavə eləmək istəyərdim Bəli, bura. buyurun. Yəni, məsələn, buradakı kurslarına mən də indi tələbə nəzdindəyim. O haqda danışmaq istəyərdim sizə biraz. Məsələn, bu semestr dediğim kimi Data Science kursunu götürmüştüm. Bir de Academic Writing'de burada iki tane kurs var idi. Modern Entrepreneurship Research, bir de From Idea to Publication. Yəni, məqaləni necə yazmalı qaydası. Ve maraqlısı odur ki, bu From Idea to Publication kursunu, yani məqalə yazmaq qaydalarını bize bir xanım keçir. Friederike Werther'dı adı. Almanya'nın 30 en nüfuzlu iqtisatçının arasında 15. de özde yegane kadındır. O 30'luqda da yani çok çok, yani ne demek istedim. Onun kursunda oturanda o kadar her şey gözler başa salır ki. Özde sahibkarlıqda ən nüfuzlu jurnal var, ET&B, Entrepreneurship Theory and Practice. Onun impact faktoru ondan yuxarıdır. Yəni, iqtisadiyyatda ümumiyyətlə olmayan bir impact faktor ondan yuxarı bu jurnalda var. Bu da o jurnalın baş redaktorudur. Və çox maraqlıdır, baş redaktor sizə öyrədir, necə məqalə yazmaq lazımdır, məqalənin içində nə olmalıdır. Və o onu elə sadə sizə çatdırır. Və o sinifdən fikirlər yığır. Yəni soruşur ki, yəni səncə necə yazmaq lazımdır? Səncə introduction necə olmalıdır? Ya da falan kəs səncə contribution necə olmalıdır? Yəni o adam baxmayaraq ki, Almanya'nın ən nüfuzlu iqtisadiyyatçılarından biridir və dünyada ən nüfuzlu jurnalın baş redaktorudur. Yenə də tələbələrdən biliklər alır. Yenə də hər şeyə açıqdır. Təzə məlumatı açıqdır və çox sadəlövdür. Çox sadə. Siz istədiyiniz sualı ona təbii ki verə bilərsiniz. Həmişə cavablandıracaq. Ümumiyyətlə sizə belə bir xanımlara ünvanlandıran belə bir məsləhətim var. İstədiyiniz dünyada lap top 3% alimlərin hansı sahədə bir sualınız varsa onlara e-mail yazsanız 90% sizə cavab gələcək. Məsələn, mənim sahəmdə dünyada 10 dənə alim var. Onların 5-ini mən artıq şəxsən tanıyıram. Ona görə ki, universitet belə bir imkanlar yaradır bizim üçün. Məsələn, hər bir kursda mən bir dənə məqalə yazdım. Ev tapşırığı məqalə yazmaq idi. Və həmən bu Frederika xanım mənim paper'ımı review'a verdi başqa dünya üzərində çox tanınmış bir alimə. Və o mənim məqaləmi review edirdi. Qorxumdan ölmüşdüm ki, indi mənə super criticize edəcəkdi. Ona görə ki, o dünyanın ən tanınmış alimidir bu sahədə. O da Zoom'dan koşuldu sonra bize yani bizde workshop'uydu. Çok sade formada dedi ki yok bak o sözleri birbirinden değiştirsen daha yakışı olar. Burada mesela regression edemiyorsan, bura falan varaya bu ed edersen daha yakışı olar. Ama çok sade. Yani hatta kritika eleyen de böyle. Onlar adamın ruhunu incitmirler. Çok gentle olurlar. Kritika diyen de neyse değişme. Çok sadediler. İnsanların hislerine çok büyük bir dikkat getirirler. Yani bence öğrenmeye değer böyle bir elmi sahede böyle bir corporate etiket çok vacipti, çok lazımdı. Düz deyilədi. Mən də yəni neçə il yəni ki təhsilimi xarici universitetlərdə alan bir tələbə kimi və hətta yəni dərs dediyim halda da bizim müəllimlərdən öyrəndiyim əsas o olub ki, yəni bacardığı qədər tələbə ilə mülayim olmalısan və fikirləşməlisən ki, tələbənin yəni aşağı göstəricisi onun əslində belə deyək, ağlının göstəricisi deyil, hər hansı bir problemi ilə üzləşdiyi halda aşağı bir yəni ki nəticə göstərə bilər və buna görə sən uşağı, yəni ki tələbəni necə deyirlər, aşağı qiymətləndirməməlisən. Biz dərs deyəndə bizə treninglərdə bizə bunu vurğulayırlar ki, çox ehtiyat olun. Xüsusi zəmin məsəl üçün aşağı kurslar, birinci, ikinci kurslardan dərs dediyin halda hansı etiketlər olmalıdır, hansı sözlərdən istifadə eləməlisən onları işlərini qiymətləndirəndə və yuxarı kurslar üçün artıq biraz başqa cürdür. Yəni bu cür əslində etiketlərin hər kəsin bilməsi və ölkəmizdə də
geniş tətbiq olunmasını çox istərdim. Ki, yəni bu, çünki tələbənin əsas motivation, yəni ki, mənbəyi həm də onun müəllimidir, ona dərs deyən müəllimidir. Belə düşünürəm. Tamamilə doğru. Bayaq vurguladığınız ki, həmin xanım işlədiyi sahə üzrə orada əks cins nümayəndələri arasında yeganə xanımdır. Buradan belə bir sual vermək istərdim ki, sizə bəs siz karyera yolunuzda irəliləyərkən istər ölkəmizdə, istər də hal-hazırda xaricdə əks cinsin nümayəndələri ilə bərabər imkanların mövcudluğu haqqında sizin üçün nə deyə bilərsiniz? Yəni, eyni imkanlar sizə də qarşınıza qoyulub mu? Və yaxud da hər hansı bir proses boyu düşünmüşsünüz ki, sizi limitləyib sizin xanım olmanız. Deməli, ancaq mənim karyeramla danışılıbsa, bura gəlməkdən qabaq dediyim kimi Azərbaycan Dövlət İqtisad Universitetində Beynəlxalq İqtisadiyyat Məktəbində işləmişəm. Bu bir fakültədir. Tədris ingiliscə keçilib, beynəlxalq standartlara uyğun bakalavr təhsili alır orada tələbələr. Bizim kafedrada müəllimlərin əksəriyyəti gənc idi. Yəni, mənim yaşıtlarım idilər. Yəqin ki, maksimum 45 üst həddi, yəqin ki, 45 yaşıtları o var idi. Amma yəni o fakültədə biz hamımız bir ailə kimi idik. Kafedrada bütün müəllimlər, dediyim kimi müəllim vəzifəsini dəyişdirdim. Fərqi yox idi, xanım idi, bəy idi. Mən hiss eləməmişim heç vaxt. Yəni biz, necə deyim, ziyalı bir ortamda, universitetdə təbii ki, belə bir fərqlər biruzə çıxmamalıdır. Və mən hiss eləməmişim sözün düzü. Həmişə, məsələn, Azərbaycanda işlədiyim universitetdə, işlədiyim fakültədə belə bir diskriminasiya yox idi. Və biz bir-birimizi bir ailə kimi hiss edirdik, mehriban idik, bir-birimizə dəstək edirdik. İndiyənə kimi darıxıram öz fakültəm üçün, indiyənə kimi özümü o ailənin bir üzvü kimi hiss edirəm. Yəni, çox gözəl bir xatirələr qalıb mənə oradan. Qaldı ki, burada, Almaniyada, burada təbii ki, özünüz də bilirsiniz ki, heç bir diskriminasiya yoxdur. Hərdən hətta mən şoka salır ki, mən gedirəm qabaqda və mənə qapını açmırlar. Yəni, özüm də təəccüblənirəm ki, yəni mən o boyda qapını necə açacağım, nə durmuşsunuz, niyə açmırsınız qapını? Bunlar da yəni mənə dedik ki, yox da biz discrimination falan eləmək istəmirik. Yəni, bilmirəm, mən öz həyatımda bəlkə mən evlə məşğulam deyə heç vaxt diskriminasiyayla rastlaşmamışam, nə Azərbaycanda, nə burada. Azərbaycanda ancaq təbii ki, hörmətçil xanım qapını açmaq və nəsə belə bir etiketdən danışıram təbii ki. Burada o da yoxdur, amma diskriminasiyayla rastlaşmamışam. Maraqlısı odur ki, o Nobel görüşü olanda bir dənə məşhur iqtisadçı, adını çəkməyəcəm, Nobel laureatı. Ona bir dənə sual imkanı var vermə. Mən də ondan soruşdum ki, niyə axı Nobel laureatlarının arasında çoxsu kişidir, qadınlar isə azlığı təşkil edir. Mənə bu suala cavab verə bilərsiniz ya yox. Bu da mənə dedi ki, qızım gözlə gör 20 ildən sonra ümumiyyətlə biz bu sahədə qalmayacaq da, yəni çatırsınız bizə. Yəni bəlkə bu it's just a matter of time, bilmirəm. Bəlkə yəni bu sadəcə bir vaxt lazımdır ki, bu dəyişikliklər baş versin. Amma öz tərəfimdən sizə deyə bilərəm ki, mən heç vaxt rastlaşmamışam. Evet, böyle bir şeyle, berabersizlikle. Çox sağ olun cavabınız üçün. Belə düşünürəm ki, xaricdə belə deyək, əvvəllər olsa da, yəni mən İngiltərə timsalında deyə bilərəm, ilk dəfə qadın haqqları, təhsil almaq haqqı və s. Amma hal-hazırda bacardıqları qədər xanımlara daha çox imkan yaradılmasına yəni çalışırlar. Hətta bizim universitetdə yəqin ki, sizin universitetdə də bu cürdür. Xanım, ailəli xanımların övladlarının yəni tapşırılması üçün xüsusi dayələrin və yaxud da ki, universitet daxili yəni bu cür tapşırılacaq məkanların qurulması təşkilatı işləri gedir. Yəni ki, gedirdi bu pandemiyaya qabağı. Var.
Əslində və pandemiya zamanı xanımların üzərinə daha çox iş düşür deyə düşünürəm. Hətta yəni bəzi məqalələr də bu haqda artıq yazılıbdır ki, evdən işləmək əslində xanımların irəliləməsini ən azından paper çapını müəyyən faiz qədər geri salmışdır. Doğrudur, bu doğrudur. Home office çox çətin, struggling bir şeydir. Ona görə ki, hansı bir məqalə yazmaq lazım olanda təbii ki, siz konsentrə olmalısınız. Bunun üçün də sizə ən azı 1-2-3 saat lazımdır ki, siz sakitçilikdə oturub nəyəsə oxuyasınız. Ondan sonra onun üzərində nəsə yazarsınız. Təbii ki, hər kəs evdə olanda sizdə həmçinin konsentrə olmaq biraz çətindir. Amma o bir tərəfdən də çox gözəl bir vaxtdır. Nə vaxt ki, bütün ailə bir yerdə olur. Təbii ki, elmi həyatınıza təsiri çox yaxşı olmasa da productivity biraz aşağı düşür də. Especially də məqalə yazmaqda. Əsasən. Amma bilmirəm. Mən düşünürəm ki, hər şeyin müsbət tərəflərini qəbul etmək lazımdır. Hər şeydə həm müsbət, həm mənfi tərəflər tapa bilərsiniz. Sizin seçiminizdir. İstəyirsiniz müsbət tərəfləri qəbul edin, istəyirsiniz mənfi tərəfləri. Pozitiv qalmaq lazımdır. Razıyam Gənray xanım. Sonda sizə last belə deyək, sualım olacaq ki, dünyanı yaxşılığa doğru dəyişdirmək üçün siz Gənirə xanım olaraq nə etmək istərdiniz? Mən yəni əlimdən gələni təbii ki eləmək istəyərdim ki ətrafımdakı dünyaya, dünyanın parçasına, hansı balaca parçasına xeyir gətirim. Öz elmimlə, münasibətimlə, dostluğumla, dəstəyimlə, dost kimi, müəllim kimi, elmi tədqiqatçı kimi fərqi yoxdur. Ətrafımda olan insanlara, cəmiyyətə, ölkəmə xeyir gətirmək istəyərdim. Yəni, əlimdən gələni eləyərdim. Təbii ki, bütün dünyanı dəyişmək çətindir, amma ətrafınızda olan nəyisə dəyişmək qadirsinizsə, onu təbii ki, mütləq eləmək lazımdır. Ona görə də əlimdən gələni eləyərdim ki, eləyirəm. Yəni, çalışıram. Çalışıram edim ki, bu dünyaya ancaq xeyir gətirim, yaxşılıq gətirim, müsbət enerji gətirim. Çox sağ olun Gənirə xanım. Məhz bu gündə bizim belə deyək, qonağımız olduğunuz üçün və bizim bu layihəmizə də özünüzün belə deyək, bir hissəsini əlavə etdiyiniz və pozitivliyi gətirdiyiniz üçün sizə təşəkkür edirik. Bizim suallarımız burada sizə sona çatır. İzləyicilərimizdən də çoxlu təşəkkürlər gəlir sizə ünvanlanan və çox sağ olun gözəl müsahibə sualların cavablandırdığınız üçün və ASA komandası olaraq, xüsusilə də AVIS komandası olaraq sizə işlərinizdə uğurlar diləyirik və tezliklə o laureatlar arasında sizin də adınızın olmağını diləyirik. Çox sağ olun. Çox sağ olun. Mən də sizin adınızı orada görməyi gözləyirəm. Siz də təbii ki, bizim millətimizi, bizim ölkəmizi çox gözəl təmsilçisisiniz, xanım təmsilçisi. Mənim üçün də böyük bir məmnunluqdur sizlə tanış olmaq, intervyuda iştirak eləmək. Xanımlara sadəcə onu demək istəyirəm ki, özünüzə inanın və nədən qorxursunuzsa, o tərəfə gedin. Sizin qorxularınız xəzinə xəritəsinin üstündəki olan xarçılar var, oranı qazmaq lazımdır, orada potensial var. Heç vaxt qorxunuzdan gizləməyin, qorxunuza tərəf gedin və mən sizə əmin edə bilərəm ki, çox bir bəhrələr görəcəksiniz. Çox sağ olun. İzləyicilərimə demək istəyirəm ki, bizim növbəti müsahibə silsiləmizə izləməyi unutmasınlar və bununla da bugünkü müsahibəmizi Gənirə xanımla yekunlaşdırırıq. Təşəkkürlər. Mən də təşəkkür edirəm. Mütləq baxacağım gələn müsahibələrinizə. Oldu. Sağ olun. Sağ olun.